buradır. Cəbrayıl şəhərinin mərkəzi. Bir dənə də salamat bina yox. Bir dənə də bina qoyulmuş. Yalnız orada hərbi hissə özləri üçün tikiblər. Bütün qalan infrastruktur, evlər, binalar, məktəblər, ictimai binalar hamısı düşmən tərəfi. Cavab verəcək. Beynəlxalq məhkəmələrdə cavab verəcək. Mən demişəm, bir də demək istəyirəm. Beynəlxalq qruplar gələcək, ekspertlər gələcək. Bütün ziyan hesablanacaq.